Ötən gün faciəvi şəkildə vəfat edən tarixçi professor Nəsiman Yaqublu dəfn edilib. Mərhum Zabrat qəbristanlığında torpağa tapşırılıb. Dəfn mərasimində çoxsaylı elm adamları, siyasətçilər, mərhumun çalışdığı Bakı Dövlət Universitetinin müəllimləri və ictimaiyyət nümayəndələri, həmçinin Müsavatın indiki başqanı İsa Qəmbər, əvvəlki başqanı Arif Hacılı və digər partiya üzvləri iştirak edib. Oğlu Nihat Yaqublu jurnalistlərə açıqlama verib. Çox qürur duyuram ki, mənim belə gözəl atam olub. Təəssüf ki, əcəl imkan vermədi. Azad olunmuş torpaqlardı. Kamera yoxdur. Mən istərdim ki, hadisənin necə baş verdiyini görəm. Qeyd edək ki, Nəsiman Yaqublu bir neçə nəşr müəllifidir. O, əsasən, Azərbaycan Xalq Cümhuriyyəti tarixi və Məhəmməd Əmir Rəsulzadə barədə tədqiqatlarla məşğul olub. 2019-cu ildə Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi yubiley medalı ilə təltif edilib. 62 yaşlı professor sentyabrın 1-də keçiriləcək növbədən kənar parlament seçkilərində Zəngilan Qubadlı dairəsindən deputatlığa namizəd idi. Elə Zəngilandan seçicilərlə görüşdən qayıdarkən şəxsi avtomobili ilə qəzaya düşüb, nəticədə həlak olub.